Salam hörmətli izləyicilər, mən Orxan Fərrasoy. Dim yeni toplu 2-ci sərəkət oxşarlıq bölməsindən səhifə 195-də 114-cü suala baxırıq. Su kanalından, yəni bu su kanalıdır, bu hissə su kanalıdır. Bu su kanalından 36 metr məsafədə, yəni buradan 36 metr məsafədə bir ev var, Yusifin. A nöqtəsində ev yerləşir, 28 metr məsafədə isə burada isə onun hovuzu yerləşir. Deyir, indi bu Yusif. B nöqtəsi soğuz yerləşir. O kanal üzərində, yəni bu hissədə, buralarda harda deyir, hansında, burada mı, burada mı elə bir nöqtə götürməlidir ki, elə bir yerdə su nasosu quraşdırmaq istəyir ki, həm evin çənini, həm də hovuzun su ilə doldurmaq üçün ərazi su borusu işlənsin. C-də bu, buradan bura 48-dir. 48 metr olarsa, ən az neçə metr su borusu istifadə edilər. Deməli, şəkil qıraqdan çəkək. Formada. Deməli, yerə perpendikulyardır. Burası C, A deyək. B olsun. Bu da D olsun. Buralarda bir yerdə bunun ümumi məsafəsi. Hökumətimiz deyir 48-dir. Buralarda bir yerdə bir nöqtə götürək. Hər hansı bir Y nöqtəsi qeyd edək. Və bunları birləşdirək bu formada. Formada birləşdirək. Buradan bura 36-dır. Bu isə 28-dir. Bura X deyək. Burada olsun nə? 48 çıxar X. Birinci canın oxşarlığı quraq. Oxşar bucaqlarımız alfa. Alfa, iki qarşı bucaqlar bir-birinə nədir? Bərabərdir, rəngi dəyişərik. Qırmızı götürüm. Alfa, alfa. Bir üç bucağın bucağı 90 dərəcə alfa. Bu birisinə beta desək. Bu birisi də 90 dərəcə alfa. Burada olacaq beta. Oxşarlığı qursaq necə quracaq? Bizə lazım olan betanın qarşısı, alfanın qarşısı var. Betanın qarşısı x böl, alfanın qarşısı yazırım. Baxın, betanın qarşısı böl, alfanın qarşısı, yəni 28. Bərabər, burada gəl betanın qarşısını alfanın qarşısına bölmüşəmsə, burada da betanın qarşısını alfanın qarşısına, yəni 48 x-i bölməliyəm 36-ya. Çarpaz vursaq, hər birini 4-də ixtisar aparsaq, 9 eləyir, bura eləyir 7. Çarpaz vursaq, 9 x bərabərdir 7 vur. 48 minus x 9 x bərabərdir 7 vur 48 yazıram çıx 7 x davamını buradan yazın 7 vur 48 bərabərdir 7 x-i sola keçirsək toplanılacaq 16 x olacaq hər birində ixtisar eləsək x də bərabərdir burada 3 qalır 7-ni vuranda 3-sə, x-imiz bizə nə verəcək? 21. Düzdür mü? Bu birinci addır. Biz x-i tapdıq. Sonra nə edirik? Sonra yer düzəldi özümüzə. X-i 7 tapdıq biz. Həmən şeyi bir də qıraqdan çəkirəm bu formada. Baxın, elə belə idi. Burası C, A, B. D. Buraya yazıram Y. Bura X 21 tapdım. Bura 28-dir. Deməli, 3 bucaq qaydasına görə bura deməli 3K, 4K olursa bu hissə nə olur? 5K olur. Düzdür mü? Yazıram 3K 21-ə bərabərsə K nə eləyir? 7. 4K-nı 28-ə bərabər eləsəm K 7. Deməli 5K-da 5-i də vuracam 7-yə. Bu hissəni tapmaq üçün nə eləyəcək? 35. Misiris bucağından tapırıq. Deməli, bura 36-dır. Bu hissəni hökumət verir. 48-dən 21 çıxsam nə qalır? 27. Bu hissəni mən tapdım. Bizə deməli, nələr lazım? Bax, bura, bir də bura. Biz bunu başqa sonuna eləyə bilərdik. Məsələn, buranı mən 21 tapdım. Buranı 28 verib, 28 kvadrat üstündə 21 kvadrat gəlib kök alsaq, yenə 35 eləyir. Eyni şeydir, bu bizində də 36 kvadratın üstündə Pifagor dayaya görə 27 kvadrat gəlsək, buranı tapa bilər. Prost daha asan yolu
3K 27-dir. K nədir? 9. 4K-nı bərabər elə 36-ya. K nədir? 9. Deməli 5K bura lazım bizə. 5-i də 9-a vuracaq. Nə eləyəcək? 45. Bizə AY plus YB lazım. Ümumi boru. Yəni 45 plus 35 lazımdır. O da eləyəcək nə? 80 metr. Hesablamanı düz elədiksə 9-5-in 45, 7-5-in 35. Diqqətinizə görə minnətdaram. Bir də nə sualınız olsa şərh bölməsindən qeyd edeyim. Gecəniz xeyir olsun.